Bugünkü toplanış məqsədimiz hamıya bəllidir. İllər ötür, nə yaxşı ki, haqq, ədalət öz yerini tapır. Ali Başkan komandanın gözəl siyasəti altında biz 3 il bundan öncə gözəl zəfərimizi çalmışıq və bugünkü gündə də onu qoruyub saxlayırıq. Hər bir qələbənin arxasında şəhidlər də olur. Onlarla yanaşı minlərlə gözəl igid əskərlərimiz olub ki, hansılar doğrudan da sinəsini süpər verib bu ölkəni, bu vətəni qoruyub saxlayıblar. Onların içində sizlər də olmuşsunuz. Biz sizlərlə fəxr edirik təbii ki. Allah sizi var eləsin. Sizin bu qələbədə, bugünkü gündə bu gözəl firavan həyatda, uşaqlarımızın gələcəyi gözəl bir rifahında sizin böyük bir dəstəyiniz var. Var olasınız. Və sonunda təbii ki, bir dəqiqə şəhidlərimizi yad etməyə xahiş edirik. Dumanlı dağları başında durdum. Dumanla özüme bir xeyme kurdum. Dumanlı dağların başında durdum. Dumanla özüme bir xeyme kurdum. Geçti hayalimden öz gözel yurdum. Dumanlar başında rastlanan ömür. Sağ olun.